qardaşlarımız, xüsusən də ASTV bütün gün efirdə deyirlər ki, Almanya dağılır, Avropa dağılır, Amerikada işsizlikdir, acından qırılır. Amma öz ölkəmizdə olan problemləri dilə gətirmir, qorxur. Sizcə niyə? Birincisi, bizim televiziya heç vaxt demir ki, Avropa, Amerika dağılır. Mən də eşitməmişim. İkincisi, o ki, qaldı bizim problem. Bizim ölkədə çox yaxşı əminamanlıqdır. Buna da şükür. Ölkəmizdə heç bir problem yox deyiz. Yoxdur, yox. O ki, qaldı bizim ölkənin problemini. Bizim ölkənin problemini dövlət televiziyamız ASTV 1 olduğu kimi işıqlandırır. Joking, man. Verilişlər ancaq bütün günü tərifləyirlər ki, analog olmayan inkişafımız var. Yəni, o mən nağılları oca kitablarda da oxumuşam yəni. Sən analog olmayan inkişafı görmürsən, qardaş? Mən yox, siz görürsünüz. Misal... Olmasa bu, hardandır sizdə bu inkişaf? Hardan götürürsünüz? Bax, bu, səkir aparırsınız. Səkir o inkişafa nədən isə o? Bəcəl nə işi var? Azərbaycan xalqın 80-70% işsizdir. Yalan. Oh my god! Azərbaycanda bir 10% işsiz varsa da öz günahından işsizdir. ASTV son 15 ildə indiyən kimi heç vaxt ölkədə nələr baş verib düzgün məlumat paylaşmıyor. Yəni xalqa da yalan məlumat çatdırıb. Sizcə niyə elə? Yox, xeyr, yalan ola bilməz. Məlumatı tam sənin səhv olur da mən 2 dənə tutmuşam. Bəli, savadlı adamam. Yalan danışmaq üçün bu respublika 3 il, 15 ildir normal yaşayışa gəlçıbmışdı. Bu respublikanın yaşayışı, mən sürücüyəm, yəni mən normalını yaşayırdım. In other news. Bəy, indi yaşamısınız? İndi, bu tək Azərbaycan respublikasını deyil. Rusiya bizdən də pis gündədir. Bu, Türkiyə bizdən də pis gündədir. Siz sahibkarlarımız üçün, torpaqda işləyən hər bir adam üçün, fermerlər üçün elə gözəl şərait yaratmışsınız ki, torpaq verirsiniz, toxum verirsiniz, subsidiya verirsiniz, kredit verirsiniz, texnika verirsiniz və qalır elə işləmək. Faksiz. Bu gün Füzulidə maşını olmayan ailə çox azdır. Yox, amına. Bir mənalıdır bizdə, vətəndaş incirə bilməz, vətəndaşı gedib evində soruşurlar nə var, nə yox, səyyar qəbullarımız olur çətlərdə, hamı bizim... Sizin tapşırığınızı canla başla yerinə yetirirlər. Onun bir gözəl sözü var. Azərbaycan dünyaya güneş kimi doğacaqdır. In other news. Cənab İlham Əliyev bizim əbədi prezidentimizdir. Biz Cənab İlham Əliyevdən başqa ayrı prezident tanımırıq. Ölkə ictimaiyyətində belə bir fikir var ki, bu Gül bayramı ilə bərabər cənab prezidentə də, onun xanımına da xüsusi bayramlar keçirir. Onun da cənab prezidentin bayramı da təbrik edirik. Yox, ayrıca bir bayram kimi keçirilmə təşəbbüsü var ki, məsələn, onların da ad günümü və yaxud da hansısa bir xüsusi günü onların da ad gününə ayrılsın, respublika səviyyəsində bayram olunsun. Onlar ad günü keçirdəndə, gül çiçək bağışlayanda da beləncək, onlar həvəslənirlər, belə sizə deyim ki, ürəklənirlər ki, dil... Azərbaycanda bir dənə kişi var, o da bizim prezidentimiz. Bəli. Vəssalam. Bizim prezidentimiz. Bəli. Vəssalam.